Ya Allahın alı. Ha, qismət baba. Bax, bu gözəl mikrofon şunur. Bilirsən də, bu Emin qardaşımızın ofisində, musiqi mağazinindədir. Yəni təkcə bunlar deyil, bununla kifayətlənmir, naralardır. Bütün musiqi alətləri hamısı, aparaturasından tutmuş, sintezatorundan, zərb alətləri, davullar, gitaralar, skripkalar, saz, hər şey var. Aha, və biz də yəni bu gözəl mikrofonu Emin qardaşım stoykasından bilir. Tək bunu yox, neçə dənə bizə nə lazım olubdur, gəlmişik, sağ olsun. Endirimi də olubdur, hörməti də olubdur. Ha, bu gün də gəldik, bax bu gözəl şunurdan ötəri bir 10 metr. Ha, indi qismət bala, ya Allah.